Aksusi sponsorlar Bizon Enerji, Hiper Gips Mesulları, Evin Az, Slippers Uşak Bezleri, sponsorlar Lord Tumları, Fav Avtomobilleri, Teşkilatı Desteği, Kasap Döner. Bütün dikkatler senin üzerindedir. Sen əvəz edilməzsən. Sağlam həyat və yaxşı görünüş üçün lazım olan hər şey ondadır. Bizon Sugar Free. Bizon, güc məndədir. Evin az, mənzillərin inşası ilə yanaşı, həm də onların 24 aya qədər kreditlə təmirini həyata keçirdir. Bununla bərabər, evin aza daxil olmaqla ölkənin dörd bir yanından istənilən mənzili seçib onu əldə edə bilərsiniz. Evin az, rahatlıq və keyfiyyətin ünvanı. Nərgiz, mətbəxdə uşaq su içir. Qoy içsin, əynindəki yaxşı bezdir, çox oturur. Slippers uşaq bezi o qədər çox maye hopturur ki, körpənizin dərisini 12 saat edək quru saxlayır. Slippers, çox hopturan uşaq bezi. Lortumlar, dənələri erir, adı təzə, dadı təzə. Dəniz dozu daxilində ağ tumlu, böyük xan tumlu, seçmə və iri tumlu lord tumları. Tumların lordu. Ustalar gələcək. 10 pulun nə ilə verəcək? Manatla, qurban olum, manatla. İş orasındadır ki, sənin evdə bircə manat pulun yoxdur. Yəni, narahat olma da, Evnazla danışmışam. Ustalar işləyəcək, elə bir 10 pulun hissə-hissə verəcək də. Aa, nə gözəl, onda gedim anama da məsləhət görüm də. Xanımlar və canablar, qarşılayın, səlam! Eşq olsun, eşq olsun. Salam fəlakətin kassada zda çalanda 3 qəpiklərə baxmayan tamaşaçıları, ürəyi geniş tamaşaçılar. Eşq olsun sizə, eşq. Oturun aşağı, qurban olaram sizə. Nə? Ət toyuq, toyuqdur. Lavaşda, yaxşı, getdim. Ağız ayrıqlar, bu naşnika verdiyiniz pulu elə buna verin, gəlir gedir də, qurban olum. Nə deyirsiniz, başlayaq, başladıq. Fəlakət öz qonaqlarını çox araşdırır, çox seçir. Bu divana layiq qonaqlar çağırır. Bugünkü qonağımızı da məhz siz tamaşaçılar istədiniz. Fəlakət də çağırdı. Tək səbrə təklik düşən aktyorlardan. Salam Mişir bəy. Əleyküm salam. Qabağından qara pişik keçəndə 3 dəfə tüpürmək əvəzinə 3 dəfə asqıran. Verilişə hazırlaşıb gəlmişsiniz, yoxsa nə olar olar demişsiniz? Bura nə olar olar, hali bu günlərin yaxıb sürəyəcək bizə. 40-a yaxın yaşı olsa da hələ də tumurcuq olan... İçəri girəndə tək səbir gətirdiniz, bu nəyə əlamət idi? Məndə yüngül alergiyə vardı, ona toz olanda səbir gətirdim. Sevimli aktyorumuz Müşvir! Amma adım çəkilir, mən gedirəm yavaş-yavaş. Şok edir! Nədəsən qurban olum, keyfin əhvalın. Sağ ol qurban olum. Nəsə belə genəlirsən var nəsə səndə? Nəsə 38-dən sonra qərar verim ki, biraz genəlim. Biraz sərinlə həyacan var səndə, biz ondan iç sərinlə biraz. Enerji. Ay müşvük tumurcuq şahverdiyəm məllim. Tərdə də tumurcuq. Bu tumurcuq nə təxəllüsdür, öz başınalıqdır, özündən çıxartmısan? Birincisi, üstündən bir 20 il keçir. Niyə o söhbəti açırsan, cəmatın da ağzına söz atırsan ki, töldə mən yenə başlayacaq tumurcuq. Xoşa gəlmir tumurcuq deyəndə? Hə, tumurcuq? Yox, tumurcuq uyğun gəlirdi o vaxt mənim 18-19 yaşım vardı. Özüm özümü zibilə salıb özümə ləqəb götürmüşdüm. Sən nə tər tumurcuqsan ki, indiyənə kimi açmamısan. Masum qırmızı gül gül açıb sənə açmamısan, qurban olum.
Nədir bu təxəllüs hardan çıxdı? Kim fikirləşdi? Kimin kreativ ideyasıdır? Mən onun lişli. Denən görüm qurban olum. Denə. Mən onu deməli birinci kursda tək səbirdə iştirakım vaxtı. Dedilər ki, nəsə bir ad qoymaz onu. Yadda qalmaq olmur. Nəsə bir ləqəb gərə özü qoyasın. Ləqəbinlə tanısınlar. Mən də semestr imtahanları qutarmışdı. Lənkəran edirdim Ekarusla. Özümüzün başlamı fikirləşməyə. Hətta mən müşrik çuğundurla. Çuğundur da yaraşardı. Yaxşı çuğundur. Onun arasında qalmışım. Müşrik çuğundur. Kələm də yaxşı gedər. Kələm. Müşrik kələm. Başladı sən. Tumurcuğun üstünə qaldım. Amma mən yaşlandıqca 22, 23, 25 başladı ki, mənə ki, bu tumurcuq bu niyə açılmır? Mən önce başladım ki, bu addan uzaqlaşım. Sən də indi mən bugün 38 yaşımda təzədən tumurcuq söhbətinə atdın ordaya. İndi buradan çıxanda hamısı yəni deyəcək ki, oldu tumurcuq, görüşərik. Xoşun gəlmir də onda tumurcuq deyir. Yox, da ki, müşrik şahverdi. Çox, başa düşdüm səni. Müşrik tumurcuq müəllim. Sən əvvəl təksəvir kollektivi ilə başladın işləməyə. Sonra bu dağıldı, Fərda ilə keçdin, tam sərbəst başladın veriş eləməyə. Ondan sonra bu da dağıldı, keçdin bu ilkin miskərri ilə bu da bu veriş eləməyə. Sonra o da dağıldı. Ondan sonra baxdım YouTube-da toyxana eləyirsən. Bu gedişlə o da dağılacaq, söhbət onda deyil. Sən bir xeyriyə bir şey danışdın. Yox, sənə baxanda bilinir də. Adam ki, Ekarusda özünə tumurcuq adı fikirləşir, ondan nə gözləyəsən? Mən 38 yaşına gəldim, çatdım. Həmişə özüm-özümü danlayanda deyim ki, bax bu ağız düzəlmir də qardaş. Bax indi quşladım, sən də tutdun, indi vursan təzə mənim başıma. Mən niyə Ekarusu niyə dedim ki? Yox, Müşfiq, hiss eləyirəm ki, səni çox sıxma boğmaya salmışam. Narahat olma, veriliş qutarsın, qaqansan, kasab dönərdə bir dənə qonaqlıq verəcək. Müşfiq tumurcuq şahverdiyə müəllim, sən ümumiyyətlə gözəl insansan, gözəl aktyorsan, həmişə öz parodiyalarından seçilmisən. Məsələn, bir ara İzzət Bağırov parodiya elədin, onun çörəyini yedin. Sonra Cavad Rəcəlov parodiya elədin, onun çörəyini yedin. İndi kimin çörəyini yeyirsən? İndi mamamın. Mama parodiya eləyirsən, qurban olum. Ha, evdə yerləm, mamam parodiya eləyirəm, o da mənim. 5-dən 3-dən nə verdi qurban olum? Anad da, ana ürəyi, ana ürəyi. Sağ qurban olum. Biraz meyillilik var, eybi tutmuşam, onu montajda düzəldər. Müşrik tumurcuq müəllim, mən bilirəm ki, sən bu parodiyalar eləyəndə çox problemlər yaşamsan. O vaxtı deyir, universitet vaxtı parodiyalara görə Vüsal Əliyev səni döymək istəyir. Ya sən danış, ya mən üstünə beşin qoyub başqa cür danışacaq. Sən Allah, sən danışma. Hə, onu da özüm danışma. Hə, sən onu danışsa, burada bilsən, mənim hamısı bizdə necə baxacaq. Hə. Qardaşlar da instrumentləri qoyub deyəcəklər ki, ələsən, normal adam çağıradız, bura biz də burada ifa eləyək. Yox, sən danış, ola bilsin bunu heç efirə vermədin, narahat olma, danış. Mən o vaxtı parodiyalar edirdim, amma belə də qəbul olunmurduq da, hələ təzə-təzə çıxanda heç kəs qəbul eləmir, dünənin uşağı çıxıb bizi parodiya edib filan. Onda mən Allah rəhmət eləsin İlhamə Quliyevə anda parodiya eləmişdim, rəhməti Hüseyin Dərya, Qadir Qızılsaz, İzzət Bağırov, hamısı onları parodiya eləmişdim. Onda biraz elə bir ki, ssenaridə balaca çaşmışdım. Vüsal Əliyevin bir mahnısı var idi. Gəl, unutma, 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 gəl, unutma, unutma, biraz da ləhcə ilə bağlı. Onu zəli kimi oxumuşdu. Yalaram gülüm, gülüm, aa gülüm, aa gülüm. Mən də orada müğənniləri görə belə bir ssenari yazmışım ki, güya Vüsal Əliyev özü üçün bir neçə malqara alıb, oturub, onlar üçün oxuyur. Gəl, unutma, onlar da mən, gəl, onlar da mən. Bir dənə Zerkanlı nömrədən zəng gəldi. Hətta on gün oradasın. Kimdir? Yəni, sən görəcəksən kimdir, haradasın. Mən deyim, insta, sonra söhbəti tutdum nədir? Onlar gəlmişdir insta mən döyməyə. Mən də 4 saat universitetin 4-cü mərtəbəsində tualetdə gizləmişim. Sonra Allah rəhmət eləsin bizim Hüseyin Dəryanı. Mən ona vəziyyəti danışdım. Hə, qaqaş, o nə problemdir? Sən mənə parodiya edirsən, brat. Başqa müğənnilərdə parodiya edirsən. Nə var burada? Yığdı Vüsal Əliyevi. Vüsal, salam qaqaş, Dərya danışam. Rəhmətli telefonda elə bir söhbət elədi. Vüsal qardaşımız da yaxşı qəbul elədi. Dedi ki, daha o rahat gəlsin, söhbət bağlandı. Daha qurbanlar olmadı. Biləm ki, siz qızıl üçlü kimi hamının yadında qalmışsınız. Məsəl üçün, sənsən, Təranədir, Musadır. Yox, deyəm. Sən idin? Yox. Göy nədir Hüceyn? Elməddin idi, Elşad Qarayev, yox, onlar... Hə, Elməddin idi, Fərda idi. Bu üçüncü kim idi? Üçüncü yadından çıxdı göy. Hə, üçüncü də sən idin də, üçüncü də sən idin, yadıma düşdü. Niyə Elməddin Fərda müşrik deyirlər? Müşrik Fərda Elməddin demirlər. Onun kim biri o şey? Fərdadan da soruşdum, dedim mənəm, Elməddindir, bir də müşrikdir. Elməddinə də zəng edim, dedim mənəm, Fərdadır, müşrikdir. Qardaş, mən bunu deyirəm, müşrikdir, Elməddindir, Fərdadır, müşrikdir. Yazın, yuxarı yazın. Mənim nəyimə lazımdır?
Sənə qurban olaram müşür. Bu gün səni əli dolu yola salacağam. Palçıqlamağın var, amma sevməyin də var. Oradan bizon gətirin, qurban olun. Bizon, bizon. Bəh, bəh, bəh. Evim eşiyim, evim eşiyim bizon. O taşar sən kimdə turnayım? O taşar. Xanımlar yəni mən durub ayaq üstə qəbul eləməliyəm də. Xanım görən kimi sən də özü buraxırsan. Mən evdə mamamdan çox bu xanımları görürəm hər gün. Sənin yaxşı cəhətlərin də çoxdur. Mən bilirəm ki, sən dosta, qardaşa görə hər şeyə hazır oğlansan. Yəni sənin üçün birinci dost qardaşdır da, başa düşdün? Düzdür? Səndən bir dənə şey xahiş edeyim, qurban olun. Bu, ma reyting üçün lazımdır. Verilişin axırına kimi əlin belə dayana bilərsən, qurban olun. Həmin belə? Hə, dayana bilərsən verilişin axırına. Onun nə reyting alasın? Alacağım da reyting, dayanamazsan. Aa, sən mənim canımda bir iki saat verilişim belə bilərsən. Səni bax, indi tanıdım. Nə oldu, hə? 18 gün maşın şoya kimi belə dayana bilirdin. Belə dayanamırsan qardaşa görə, hə? Vura, vura! Sən dayansaydın, həlakətin ürəyi yumuşaqdır. Axırda bəlkə də sana bir fav hədiyə eləmişdir. Əşi, keçdi, keçdi, qurban olum, keçdi. Müşfiq Tuvurcuq müəllim, mən biləm ki, sən istedadlı adamsan. Gözəl parodiyaların var. İndi təsəvvür elə ki, biz ikimiz bir toydayıq. Qaqan tamadadır. Ora İzzət qonaq gəlir, Cavad qonaq gəlir, nə bilim, 3-4 dənə qonaq gəlir. Bəlkə belə bir gözəl toy təşkil eləsin fəlakət. Nə deyirsən? A, bal olar, ey. Getdik toya, qurban olum, getdik. Getdik. Olsun, eşk olsun, axşamınız xeyir olsun. Bugün möhtəşəm bir toy olacaq. Alqışlayaq gəlinimizi, bəyimizi. Bugünkü gəlinimiz məşhur Reyhan xanımdır. Hansı ki, sonu TikTokda Reyka altdan xətt 888 kimi tanıyırsınız. Hakerlər tərəfindən onun səhifəsi bağlansa da yeni adlarla TikToka daxil olub. Nə deyə bilərəm? Allı güllü Reyhan, şirin dilli Reyhan, dağlar qızı Reyhan, canı yansı Reyhan, canı yansı Reyhan. Deməli, bugün musiqi qonaqlarımız var. Onlar da təsadüfi burada deyil. Hamısı gəlinimizin dostlarıdır. Birinci qonağımız dəfələrlə gəlinimiz onun klipində pulsuz çəkilib. İzzət Bağırov! Alqışlayaq! Çox sağ olun. Mən də bütün məclisdə oturan qardaşları salamlayıram. Reyka, mən sənə ancaq xoşbəxt ol deyə bilərəm. Bilirsən, özünün çoxlu xatirələrimiz olur. Bugün toyda danışmağın yeri yoxdur. Ancaq istəyirəm musiqi ilə deyim sənə. Sənlə geçən günlərimin dəyərini bil. Özlədim telinin kokusunu, özlədim, özlədim sımsıcaq nəfəsini, özlədim, özlədim sohbətini, o səsini özlədim, gəlmədin göz bəbəyim, can yoldaşım, gəl. Alqışlayaq, ürəkdən alqışlayaq, eşq olsun, eşq olsun, eşq olsun, eşq olsun. Çox sağ ol, sənə qurban olaram, çox sağ ol. Gəlin tərəfindən bəyə FAV HS avtomobili hədiyyə olunur. Alqışlayaq, sənə qurban olaram. Bəyimiz yazıq özünü saxlayan bir ağlayır orada. Kövrəmin ehtiyacı yoxdur, sənə qurban olaram. Qismətdir, qismət. Deməli, əz dostlar, növbəti qonağı dəvət eləyirik və demək istəyirəm ki, o təsadüfən burada deyil. Özü gəlib hər şey deyəcək. Buyursun, Cavad Rəcəbov. Buyursun, dostlar. Renka, canım gözüm, səni ürəkdən təbrik edirəm. Renka çox gözəl qızdır, mən də onu Instagramdan tanımışam. Renka, sənə bundan sonra da həyatında bol-bol çox sağ ol canım gözüm. Uğurlar diləyirəm, əzizim Renka, öpürəm səni. Nə gözəldir toyu bu satın sədası, qoy çalınsın tazə bəyin havası. Bəh, bəh, bəh! Gözəldir toy bu satın sədası, qoy çalınsın tazə bəyin havası. Mübarək olsun, mübarək olsun, mübarək olsun, mübarək olsun. Bada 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 bada.
mübarek olsun, mübarek olsun, mübarek olsun, mübarek. Bada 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 bada. Mübarek olsun, mübarek olsun, mübarek olsun, mübarek olsun. Çok sağ olun, çok sağ olun. Aziz renka sevenler, sessiz eşidim. Toyda deyirləri, oğlan igid, kız qəşək. İndi mən bir kreativ təzə bir şey demək istəyirəm ki, oğlan belə, kız bal, bal. Təbii ki, bunlar abzı bir zarafatdır. Yəqin bəyimizin də xətrinə dəymir, sağ qurban olum. Növbəti qonağımızı çağırmaq istəyirəm. Kursu günü gündən qalxan, hər zaman dəyər olan Qədir Qızıl Səs alqışlayırıq, qurban olum. Eşk olsun Qədir müəllim, eşk olsun. Çox sağ olun, mən də sizin hamınızı salamlayıram. Çox sağ olun. Bu uşaqları bir xırdalasınlar, manat edib versinlər də mənə. Mən onu xırdalı bilməyəcəm onu. Narahat olma. Bütün qonaqları salamlayıram. Reyka, əzizim, buradan səni də salamlayıram. Xoşbəxt ol. Bu gözəl balalara deyirəm ki, sizin üçün olsun bu gözəl toyda məclisən. Reyka, səndən gözəl xatirələrimiz var. Qoy xatirə kimi də qalsın. Elə bildim yoxmuşam mən, ulduz olub atmışam mən. Bu yollara yağmışam mən, gəlmədim. Ümidlərim mənim ol, sevgin mənə gənim ol. Mənə qalan gəmim oldu, gəlmədim. Elə bildim yoxmuşam mən, ulduz olub atmışam mən. Bu yollara yağmışam mən, gəlmədim. Ümidlərim mənim ol, sevgin mənə qənim ol. Mənə qalan qəmim oldu, gəlmədim. Eşk olsun, alqışlayaq Qədir müəllimə. Eşk olsun Qədir müəllimə. Əziz dostlar, əziz Reyhan sevərlər, məclisimiz nə tərk edir, ürək içədir. Eşk olsun, eşk olsun. Və məclisimizin sonunda Azərbaycan Respublikasının xalq artisti cənab Qızıl Şliager. Əlləyir! Ağayır! Əlləyir! Əllər görmürəm! Reyka, səni ürəkdən təbrik edirəm əzizim. Canım, öpürəm sənin o alma yanaqlarından. Bayqalım! Öyle tatlı olmazsan, kim arar seni, kim arar? Öyle güzel olmazsan, öyle tatlı olmazsan, kim arar seni, kim arar? Görməzsəm üçün yanar. Kim arar, söylə kim arar? Vəfasız olanı kim arar? Seni bir gün görməzsəm üçün yanar. Bravo! Eşk olsun! Eşk olsun! Eşk olsun Faiq ağayə. Əz dostlar, əz qonaqlar, bilirəm ki, məclisimiz səhərə kimi də geçsə, siz burdan tərpənən döyülsünüz. Amma Reyka altdan xət 888 mənə dedi ki, biraz işlər var bu toy günü, bilmirəm, harasa getməlidir. Bu bəy də yola salmalıq Antalya istirahətə. Ona görə məclisimizi elə burada qutarmaq istəyirəm. Allah dostlar görəsin, almışlayaq qurban olun.
dəfə gəldin mənə dedin ki, uşaq gecə qoymur yatmağa da. Mən də sənə slippers verdim ki, bu çox oxdurur. Apar geyindir uşağa. İndi niyə işə gedikirsən ayağız ayırıq? Uşaq əvvəl narahat yatırdı. 2-3 saatdan bir oyanırdı. Biz də bu dilini qurmurduq. Amma slippersdən sonra uşaq mışıl-mışıl nətər yatıbsa, yuxudan dura bilməmişəm. Uşaq da yatıb qalıb mənə. Yaxşı, get. Bir də işə gedikirsən var ha, bəhanə eləsən, səni çıxardacam işdən. Dur çıx bayıra. Baş üstə. Onlar bu birini də götürür. Götür ağız ayırıq, götür. Təşəkkür edirəm. Dripləri. Ayıb veriliş qaldı. Bəli müəllim. Bəli. Aktyor. Tək səbirin aktyoru olsun. Var, var, var. Nə reklamıdır qurban olum? Fərqi yoxdur çəkilər, nə reklamıdır? Bir dənə qurban olum. Reklam nə qədər deyim, qiymət, qiymət nə deyim? Ajur nə deyirsən? Yox, denəndə bir şey. İtirmə, itirmə, birinci işdir, böyük şirkət. Nə deyir? 5000 dirəm. 5000 çoxdur qurban. 4000 dirəm. 4 dərlə aşağı ver qədər. 3 yaxşıdır. İsmini eləmə. Elə birincidir qurban olum, qismət də ayağa gəlir. 3 dirəm qoy həll eləyim. Hə? Alo. Hə, müşfiq var ha, tumurcuq. Ə, daha belə deməli. Tumurcuq, hə. 3000 deyir. Başa düşdüm, yaxşı. Yaxşı. Nə oldu? Sənə qurban olum. Alo. Elmədin, nətərsən qurban olum. Elmədin, bir dənə reklam var, hə. Hə, səni istəyirlər. Müşfiq ucuz idi, razılaşmadılar. Deyir 10000 pul verir. Hayda. 10000, hə, 10000. Vəso? 7000 calaq da qurban olum. Ay, zarıq. Yaxşı, vəso. Ay, müşfiq, belə bir sual vermək istəyirəm. Axır zaman bu reklamlara niyə çəkilmirsən, qurban olum? Yaxşı. Biraz qış oldun elə bir. Yaxşı, biraz yaman göynətdi. Biraz cüngülləşdin elə bir. Cüngül. Cüngülə. Fikirləşirəm, pis yerdən vuracam səni. Ay, müşlük şah verdiyək, Tumurcuq müəllim. Ümumiyyətcə, bu çəkilişlərdə gülməli hadisə olub ki, demirsən ki, ay Allah, bir gün fəlakət məni qonaq çağıra. Gedim onun verişində, danışım bunu patladı, buyur. Demək, toy etmişdi. Rusiyadan gələn qardaşların toy idi. Aha. Amma necə, uşaq toy idi. Qəşən qara kostyum, ağ sarıçkada, qalıstıqda, yəni toyun aparıcısı. Gəldi, övşim, toyda hazırlığımızı gör, kitabçamızı açdıq ki, qardaş, kimlər söz verəcək, necə olacaq, gedişat. Onun zəhmət olmasa, baba danışacaq. Övşim, baba danışacaq. Nənə danışacaq, nənə danışacaq. Sonra əmilərə söz versin, əmilər söz versin. Sonra flankəs dedi, qardaş, bu uşaq toyudu axı. Burada bəs klonlar, zatlar olmalıdı, əyləndirməlidilər uşaqları. Dedi, onun bəyin atası ilə danışmaq lazımdır. Onu da biz bilmirik. Ha, bəyin atasını tapdım, o da masallıdaydı toyda. Bəyin atası, "Can, can bilə, nə olub, nə olub, hazırsınız? Bizə başlayırıq, ha, partladın. Mən bu toyu bilsən neçə vaxtı gözləm, mən balamın toyla, bu iki dənə bu kişilərin toyu. Gəlin hələ bura, gəlin hələ. Həmlər indi buradan partladın. Demə, hər şey əladır, narahat olmayın. Sadəcə uşaq toyudur da, burada klon olacaq, yox, olmayacaq. Yəni, gətirmişsiniz, uşaqların atası qayıtdı ki, baba, Üzey, sən mənim burada xətirimə dəydin. Müşrik, siz olan yerdə klon nəyə lazımdır? Mən dedilər klon. Dedilər ki, hələ uşaqlarsın, bu klon da gətirməyəcəksən bura. Mən dedim, hələ müşfiqi gəlirlər də. Dedim, hə, sağ ol qardaş, Allah sənə həmişə hörmətdə eləsin. Gülməli söhbətə görə, qaqan ürəyi açılıb sənə bir ton ciper hədiyə eləyirəm sənə. Bir ton. Gətirin oradan qurban olum, gətirin. Müşfiq, bunu sənə hədiyə eləyirəm, bir tondur. Biraz palçıqladım, üstündən sənə şpaklovka lazımdır. 100% uşaqlara deyərsən, qəşəng şpaklovka eləyər. Yaxşı? Hədiyəmdir, sənə qurban olaram. Kim eləyir, hə? Hansı veriş deyilir? Mələ bununla gedərəm də. Bu Müşfiqin hədiyəsi, gəlin apar nə, qoyun onun maşınına. Müşfiq Tumurcuq Şahverdiyev müəllim, sən bu Fərda ilə hansı filmə çəkilirsən, qadın obrazında sən oynayırsan. Niyə Fərda oynamır, sən oynayırsan, qurban olum? Sən aranı təmiz qızışdırırsan, özüm yox, mənə lazım da, reytin kül lazım da. Bu verişdən sonra mənim adım pis çıxacaq. Əsas veriş partlasın, qurban olum, telefon sözünüzü bir həftə, vəsio. Sadəcə mən, qardaş, mən universitet bitirmişəm. Bizdə imtahanlarımızda biz səhnəcilər hazırlayırdıq. Mənim tələbə yoldaşlarım vardı, onlar da qadın obrazda oynayırdılar. Mən də oynayırdım, çox gözəl alınırdı. Yəni demək istəyirsən ki, Fərda universitet qutarmayıb da, belə demək istəyirsən. Fərda universitet qutarmayıb, Fərda bu sənətə qıraqdan gəlmiş, düşmüş bir adamdır. Yaz, yuxarı yaz ki, müşrik deyir ki, Fərda bu sənətə qıraqdan düşmüş adamdır. Ay, yox, burara qurban olun. Mən Elmətinə səhv saldım. Sən ümumiyyətcə bilirəm ki, çox istedadlı adamsan. Amma heç kəs bilmir ki, sən nə əziyyətlər çəkmisən, nələrdən keçmisən. Amma fəlakət hamısını bilir. Sənin bu sənətdə böyük bir dönüş nöqtən olub. Mən istəyərəm bugün onu tanışasan, qoy tamaşaçılar da bilsin, qurban olub. 2010-cu ildə mən başıma böyük bir hadisələr gəlmişdi. Müəyyən bir səbəblərdən belə deyək ki, uçuruma düşmüşdük. Mən bir başqa adamdan pul alıb bir başqa adama vermişdim və ortada cavab deyil, mən qalmışdım. O adam sonra o pulu ödəyə bilmədi, sonra mən maşınımı satdım, onda evim yox idi. Toya getdim, oya getdim, sonra efirlərdən silindim filan. Çox
bərbad bir vəziyyətdə düşmüşdüm. Ev şeyi Allah təala sınağa çəkmişdi. İşsiz, gücsüz elə o adam mənə görüşürdüm hər gün. O evə gedəndə 5 manat, 10 manat beləncə verdi ki, yol pulu. Belə çox çətin idi. Dəhşətli bir an yaşayırdım onda. İnsan o çətinliyə düşəndə həmişə dostlarına istəyir ki, sığınsın. Onda dostlar da həmin illərdə o deyilirlər. Bir neçə dostlara dedim ki, gəlin mən falan yerə aparım, falan yerə getməliyəm və falan və bir gün, 2 gün sonra dostlar da başladılar ki, ay bu gün qaynanamın dişi ağrıyır, onu aparım həkimə, nə bilmi, bir oğlunu sünnət eləyirlər, valla toydayaq. Dostlar da mənə başladı kulturunu vurmağa. Gördüm ki, vəziyyət günü-gündən elə bir dənə dibə gedir ki, məhəlləmizdə bir qardaş vardı, noletçi vardı, taksi şoförüdür. Mənə deyək, qonşu, nəsə narahatsan, biraz ipucu verdim ona, deyək ki, ha, ki, şey deyək, mən sənə hara lazım aparım, hesablayaram, nə vaxt pulun olar, verərsən. Bir 300 neçə manata qədər yığılmışdı, 5 manat, 10 manat, o yana, bu yana getməyinə, ona pul borcluydum, verməliydim. Oturmuşdum yenə də o həmin o adam ki var, bilərdə oynayırdılar, mən də oturmuşdum onların yanında, gözləyirdim ki, o işini qutarsın, gedəndə 10 manat ondan pul alım, yol pulu. Bir-iki dəfə onu belə eləmişdim, 10 manat ondan alıb, yolun yarısını ayaqla gedib, yarısından sonra taksiyə minim ki, 5 manat buradan qabağa düşündü, 5 manat qalsın mənim cibimdə. Yəni, vallahi billahi deyəm, eləmişəm. Birdən-birə Murad Dadaşovdan mənə zəng gəlir, salam, necəsən əzizim? Biz revanş edirik, sən revanşı dəvət edəcəm. Yəni, hələ seçimlər gedir, öz aramızda qalsın. Sən dəvət edəcəm. Təsəvvür, onun bir həyəcanı, onun sevinci, beynim qarışıb. Dedim ki, bu günləri, bundan 10 manat alıb, sevincimdən başı yarıya kimi yox, evə kimi ayaqla gedəcəm. Bu gün 10 qabağa düşüm. Girdim içəridə, oturdum, o qədər sevincliyəm, elə bir ki, nəsə mənə 1 milyon bağışlayıblar. Təzədən o mənə yol pulu verdi, çıxdım, getdim evə, evdə dedim, hamı sevindi. İndi gəlib bir dənə vəziyyət çatıb ki, mən ora geyməyə geyimim yoxdur. Geyim var ha. Köhnə külədir də o şey, mən 1 ildir, 2 ildir, mən geyim falan almıram. Elə, yəni vəziyyət o qədər kritik. Bu ərəfədə mənə dostumuz var idi, Məhərrəm müəllim, Rusiyada yaşayan. Mənə zəng vurdu. Həmişə necəsən? O deyəsən maşın şovu başlayır ha. Bizim o dostlar da falan kəsər də ordadılar falan bəs məkanca. Ula, sənin uğurlar eşitdim, sən də ordasan zat bilə. Dedim, bəli Məhərrəm müəllim. O da həmişə bizə zəng vuranda deyirdi ki, ha, öpürəm sizi, sağollaşanda deyirdi ki, ha, gedərsiniz falan yerdə 3000 götürərsiniz. Elə elə də oldu. Sağollaşanda deyir ki, ha, nəsə ehtiyac var? Mən də necə deyim, yox. Yox, belə, belə də, belə. Deyəyib 3000 götürərsiniz. Yəni, möcüzədir, bu necə baş verir? Allaha qurban, necə baş verə bilərim? Bu necə olur? İndi bu zəng var. Getdim, 3000 dolları götürdüm. Fərda ilə demişdi ki, bölərsiz. Fərda sağ olsun, dedi ki, mənə 1000 ver, 2000 sənə qalsın. Ged özünüzü bazarıq elə. Getdim, bazarıq falan, sportivini geyinməyim, aldım, gəldim maşın şoya. Heç kim onu görməyib, köhnəlin 11 il bundan qabaq çəkilib. Girəm içəri, deyirəm ki, burada əjdahalar var bu revanşda. Yəqin ki, mən axıra kimi qala bilməyəcəm. Amma bu mənim otağımdır, əziz dostlar. Çəkirəm özüm üçün. Qismət olsa, mən buradan çıxanda da çəkəcəm. Şu, belə-belə elədim, bitdi o video. Sonra mən o otaqda bir də çəkiliş eləmişəm. Mən oradan çıxıram, qalib kimi deyirəm ki, əziz dostlar, mən maşını uddum. Yaxşı hədiyyələr verdilər mənə. Mənə 15 min manat dəyərində olan nömrə veriblər. Mənə telefon, mən fotoaparat. Yəni, hədiyələri bir araya yıxsın, bir 30 min manatlıqda bir hədiyə var maşının bağajında. Full maşın. Oturdum maşına, baxıram ki, bu mənimdir, bağajdakılar da hədiyələr də mənimdir. Bu nədir? Mən bunu uddum. Hamı mənə alqışlardan yola saldı, çıxdım bir dənə dedim, şəhəri kurğulayım, gedirəm evə. Çıxdım bir dənə şəhərə gəldim, dəniz vağzalının yanında, birdən maşın belə elə... Dedim, bunlar təzə maşın, bu niyə belə eləyir? Pır, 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 qaldım yolun ortasına. Ara təzdən xod deyirəm, maşın xoda düşmür. Təzdən xod deyirəm, maşın xoda düşmür. Göm camasata yığışır ki, maşın şodakı, maşın şodakı, Həmin maşın. Gəlirlər ətrafına yığışır, şəkilcət çəkdiyinə. Cibimdə də 2 manat pulum var idi. Vay, mən diyabur olmuşam, bezin almağa yeyib pul da yoxdur, maşın isə bezini yoxdur. Baxıram ki, ay Allah, sən bu nə imtihanı mənə çəkirsən? Qabağımda hədiyə ilə bir yerdə bir 70-80 min manat dəyərində hədiyə var. Amma cibimdə 2 manat var. Necə olur bu? Zəhm vurdum Fərdaya ki, Fərda qurban olum, mənə təzili bezin qalmışam. O da telefonda ölür gülməkdən. Nəsə Fərda da getdi bir dənə kilitir bir dənə qabda, bezin aldı, gətirdi. Orada elə cəmatın qabağında. Sağ olun, sağ olun. Hə, şəkil gəl çəkdilər. Bezin də ha. Narahat olmayın. Lak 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 lak. Öpürəm, öpürəm. Sağ ol. Sizə səs verirdik. Sən də ha, öpürəm. Boşaltdım ora, oturdum maşını, xodladım maşını. Gördüm ki, bu 2 manatla mən çox uzağa gedə bilməyəcəm. Dedim, hələ qoy gedim evə. Evə gedəndən sonra hər şeyi həll elədim. Yeni bir həyata başladım. Səhər durdum ki, bütün dostlarım mənə zəng vurur. Aha, hansı ki vaxtında qaynanasının dişi ağrıyırdı. Öpürəm. Bəli. Telefon dayanmır bir dəqiqə.
Bütün dostlarım, sən bizim fəxrimizsən. Mən onda hər şeyi dərk elədim. Həyatın enişin, yoxuşun, dostu, tanışı, onda da dedim öpürəm sizi, var olun. Siz də mənim fəxrimsiniz. Qalırlar indi yəni kimi o dostlar qalır deyəsən. Heç birisi, həmin ərəfədə olanların heç birisi yoxdur mənim ətrafımda. Sənə qurban olaram. Bax bu danışdın ad səni. İmkanla da öyle. Sən nə qədər də imkanın olsa, sənin özündə belə bir ağız ayrılıqlıq var. Heç tutmuşam onu. Onun ona dəxli, imkana dəxli yox. Onu mən hiss eləmişəm, amma yaxşı adam. Ayo, evdə mamamdır mənə tez-tez deyir ki, sən hər şey yaxşıdır, balaca ağız ayrılığın var. Var da, deyirəm, nə hiss eləyirəm, sənə qurban olum. Var. Sən uzaq görənsən, ha? Mənim bir sponsorum var, Lordumları. Bilsən də, bu da patladır şəhərdə. Bu təzə kampaniya eləyir. 1 manatdan 1000 manata qədər. Hələ super prizimiz var, 10.000 manat. Bax, bunun içində 8 rəqəmli kod var. Onu göndərsən, bax, bu nömrəyə. Ondan sonra patladırsan, udursan. Bax, bütün marketlərdə var. Harada istəsən, ged al. Bundan gedəndə sana verəcəm də, bəlkə bəxtin gətdi, sana qurban olaram. Ay, Müşfiq Şahverdiyev müəllim. Mən özüm də beyni xarab adamam da. Mən bir dəfə sözü deyirəm, görürəm başa düşdü, düşdü. İkinci dəfə şeirlə deyirəm, gördüm başa düşdü, düşdü. Üçüncü dəfə başa düşmədi, getirəm şapalara. Bax, sənə səhərdən bir-iki dənə söz deyirəm, görürəm başa düşmüşsən. İndi keçirəm şeirə. Şeirdə də başa düşməsən, bizə keçəcəm nəyə? Nəyə? Adam var qorxurlar bərk nömrəsindən. Xaricdən yığanın hürk nömrəsindən. Mən idim zəhvran türk nömrəsindən. Video zəhlərimi niyə atmırsan? Soyunub soyuqdan olacam göm-göy. Videon yayılsa da gəl qapımı döy. Ekranı skrin eləyəni söy. Video zəhlərimi niyə açmasın? Sənə göz dəyməsin budunu qaşı. Video zəhlərin olurmuş yaşı. İşdən qovlasan sən uzaqbaşı. Video zəhlərimi niyə açmırsan? Qorxma. Soyunsam da çimən döldüm. Uji ağıllıydım, həmən döldüm. Deyərsən, montajdır, o mən döldüm. Video zəhlərimi niyə açmırsan, abala? Doğrudan elə dostlarımız var ha. Dal badal video görüntü ilə zəng vurur ki, açda bir dənə filan yerdəyəm sən. Dur, hamamda olursan, elə bir vəziyyətdə olursan ki, yəni görüntünü açmağın yəni adı yoxdur da. Ha, gördün dirəkdə. Sən camidə aç görüntünü gör, hardayam qaqan sənə bir şey göstərəcəm. Amış, görürsən səhərdən səni hədiyə yağışına bürümüşəm. Amma mən tamaşaçılarımı da yaddan çıxartmamışam ha. İndi 5 dəqiqə gözlə bir dənə GP-dən hədiyə verim gəlirəm. Burada ol ha, yaxşı? Bax, bu sualın cavabını tapıb, YouTube-da birinci cavab yazan adama bir ton gipperdən hədiyə eləyəcəm. Sualımızsa belədir. Qara suvaq vurulmuş divarı hamarlayıb, möhkəm sət yaratmaq üçün gipperin hansı məhsulundan istifadə etmək lazımdır? Buyurun, kommentlərinizi yazın. Sənə bir sual vermək istəyirəm. Bu, aktyor olmaq üçün qabiliyyət lazımdır, yoxsa təhsil lazımdır? Təhsil də lazımdır, qabiliyyət də lazımdır. Ən çox. Ən birinci qabiliyyət lazımdır. Qabiliyyət. Səndən soruşdum, qoy indi baş çıxan adamdan da soruşdum. Çox pisindirir, ha, sən. Elməddin, qurban olun, bağışda yerinə narahat eləyirəm səni. Sən də Elməddin. Elməddin İncəsənət Universitetinin dekanıdır. Sən bilərsən, bu aktyor olmaq üçün qabiliyyət lazımdır, yoxsa təhsil? Yoxda təhsil də, universitet oxuyursan, ne deyirlər, təhsilin var. O təhsil salir, aysa o. O səndə yoxdur. Aha, olması da yoxdur. Bəs sən nə tər oldu? Alo. Yad boy verir. Neysə, baş çıxan adamdan soruşaram. Ən üçlük kümurcuq məllim, mən görürəm burada bəzi suallar var ki, xətri çox istədiyim üçün sənə verə bilmirəm. Amma bizim əsas məngələmiz var ki, orada sənə elə suallar verəcəm ki, vay halından ki, cavab verməyəsəm. Keçdik məngəniyə, keçdik. İşin çox çətindir, Müşfiq Şahverdiyev müəllim. Hər işdə çətinlik var da, buyur.
Deməli, sən Müşfiq Şahverdiyev müəllim, məndə olan məlumata görə cəmaatı hədələmisən, ölümlə. Ha, boynu var. Sən ölümlə cəmaatı hədələmisən, olub olmuyor. Deyə bilərəm, amma eləməmişəm da. Elə belə deyə bilərsən də, min dənə söz deyə bilərsən də, eləyə bilərsən hamısın, axıra kimi. Olmuyor. Sən heç kimi ölümlə hədələməmsən. Sən deməmsən ki, hər kəsə, mən sizi gülməkdən öldürərəm, deməmsən? Demişəm. Sənin mən liştimə deyirəm, demisən də? Demişəm. Demisən? Demişəm. Olub? Olub. Kim olub yanında? Sənət yoldaşlarım olub. Kim olub? Fərda. Sonra kim olub? Heç kim. Mən haradaydım? Sən həmin vaxt çəkilişdəydin. Çəkilişdəydim. Şo. Narahat olma. Narahat olma. Ha, sponsor deyil. Sponsor dişmək lazım. Sənin bir dənə də ölümlə bağlı hədələrin var. Ölümlə bağlı belə rəhmətə gedənlər olur. Yox, sənin əlin olub. Yox, yox. Nətəri, komedixananın niyə reytingini öldürürsən? Niyə öldürürsən reytingini? Təkmənlidir o. Kim var orada? Səndən kimdir? Kimlə birləşmisiniz? Qrup yaratmısınız? Kim olub? Orada, yəni, mən fitvaya yetmişim. Müşfiq at çək, müşfiq mənə at çək. Ənbər Abbasov. Sonra? Həsrət Həsrətov. Sonra? Mənsur Şərif. Sonra? Cavidan. Ay, sağ ol. Yavaş, yavaş yola gəlirsən. Sən niyə bu Fərdanın paxıllığını çəkirsən? Cavab ver mənə, müşfiq. Yox, yox. Sən niyə Fərdanın paxıllığını çəkirsən? Bu şayədir. Onda niyə İncəsənət Universitetinə girdin? Niyə aktyor oldun? Mən də onun kimi əmtəşünaslığı qutaraydım. Kənd təzərrüfatını qutaraydım. Bax, bu etirafı gözləyirdim səndən. Müşfiq, heç olmasa bu dəfə səmimi ol. Sən Elməddinin fanatısan ya yox? Yox! Yox, yox, yox. Bala, bu da sənə fark. Bax, Elməddinlə şəkli. Bəs deyirsən fanat deyiləm. Bəs deyirsən fanat deyiləm. Montajdır. O sən deyilsən. Mən deyiləm, onun fotomontajı. Müşfiq, kimin fanatısan? Məni danışdırma, Müşfiq. Məni danışdırma, Müşfiq. Məni danışdırma deyirəm sənə. Kimin fanatısan sən? Mən... Çətini çəkirəm demək, amma mən manafa qayıbın. Bəsli görək. Dara düşən kimi manafın adını çəkirsən. Onda manafın bir mahnısını oxu görüm. Ulduzsan aysan, ay canı yanmış. Ulduzsan aysan, ay canı yanmış. Sən bu başıma bəlasan bəla, səni görəndən düşdüm nə hala, gül kimi tənsən. Bəsli! Tabi komediyanı. Səndən burada ciddi söhbət eləyirəm mən. Müşfiq Şahverdiyev müəllim, tumurcuq. Məndə olan məlumata görə 28 noyabr 2014-cü il tarixində pandemiyanın qızğın vaxtında Nizami kino mərkəzində 500 nəfəri yığıb, özü də heç kimin ağzında maska olmayıb. İz itirmək üçün də qapıda My Name is İntiqam adını vermişsən. Niyə? Niyə heç kim maska taxmayıb? Niyə sən karantin qaydalarını pozmuşsun? Eta loş! Kakaya loş! Olmuyor böyle şey, yalan. Nefer olmayıp 2014. yıl 28 noyabr. Olu bakın. Bu dakika siz benim üstüme çok gelirsiniz. Niye? 2014. yılda pandemi yok yok. Sen hisselemeliydin ki olacak bu karantin. Hisselemeliydin. Hani nece hisseleyebilirim ki karantin olacak? 2019'un aklında hamımız bir şey. Ne kadar pul götürdün Maynemiz intikamdan? Ne kadar pul götürdün? 75.000 manat. Ham seniydi temiz? Ya ortada adamlar da var. Dolar kalkmıştı o vakti. Yarısından sonra. Yalan deyirsen. Sen gidip Xəzər televiziyasında rehberliğe demisen mi? Fəlidən doğru xəbəri mən aparmalıyam. Demisən, hə, yox. Düzün de, etiraf elə. Mən öz səhvimi başa düşürəm. Demisən? Öz səhvimi başa düşürəm. Olub bu söhbət? Olub. Dur ayağa. Dur ayağa. O söyüşsüz. Dur ayağa. Söyüşsüz. Aşk edirəm. Çıx bayra, müşkül şaklayacağım. Çıx bayra. Yəni, mən onun üzrünü istəyə bilərəm. Sənə deyirəm, çıx bayra. Mən onun kimisə pisbasına getmişim. Onun öz fikrim deyildi. One at suda. Let's buy paper good. Oh my god. Bayaq həyatının çətin vəziyyətlərindən danışdın, amma indi biləm ki, şükür Allaha yaxşısan, şəhərin hər yerindən ev almışsan. Telefonla danışırsan. Deyən yığacam, şey deyən yığacam sən, Müşfiq. Bu şəhərdə Müşfiqdir, onunla danışsan, ev alır. Yığacam, Müşfiq, yığacam. Hə. Ay, Müşfiq Tumurcuq Şahverdiyev müəllim, xəbərim var ha, sən də pis dölsən. Obyektlər alıb atırsan qırağa, güya da ağlaya-ağlaya. Ay, aman, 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 gecələr uyuyamam. Eşidirsən?
tutaraq. Mənim bir sponsorum var, Evinaz şirkəti, Evinaz. Hansı evi remont eləmək istəsən, dəyişmək istəsən, təzə ev almaq istəsən, qulluğundadırlar. 2-3 dənə ev götürmüşüm, olan onunla danışsam remont eləmək. Sən müdüriyyətlə görüşdürərəm, faxı var. Ağlayıb eləyərsən, narahat olma, dirijeyim eləyəcəm. Gətir, qurban olun, gətir. Evinaz, Evinaz, sağ qurbanlar. Götür, orada skitkan da var, hər şey var onun içində. Ay Müşfiq Tumurcuq müəllim, bu tamaşaçılar mənə çox yazır ki, qurban olum, Müşfiqi qonaq çağır. Amma bu tamaşaçı elə belə demir, daha Müşfiqi qonaq çağır. Onların da sənə sualları var. Mənim sualım yalan olacaq, elə belə sual deyil bu. Ha, ya, ya, sən, kəskin suallar, verim qurban olum. Ver. Tamaşaçılarımızdan biri yazır ki, Azərbaycanın müasir yumor ustaları deyəndə adamın ağlına gələnlərdən biri də bilavəsitə Müşfiq Şahverdiyevdir. Sualım isə belədir. Bu cümlədəki bilavəsitə sözünün mənası nədir? Yəni ki, birbaşa Müşfiq yada düşür. Hamını verdiyi suallarla səthinə salan bir tamaşaçımız yazır ki, Müşfiq həyata ikinci dəfə gəlsəydi, yenə də belə... Ə, yox, heç güya birinci dəfə gəlib, neyiniyib ki? Nəysə, fəlim, sualın başını bıraxdı. Sualı yaddan çıxartdı. Bu tamaşaçı belə sual verməz. Verir də tamaşaçı da, qurban. Nə deyim ki? Sən harada götürmüşsən o sualı? Tamaşaçılar yazır, mənim e-mailim var, ora yazırlar da. Adının gizlin qalmağını istəyən, soyadı Bağırov olan, yekə varətniki olan bir müğənnimiz yazır ki, Müşfiq mənim varətnikimi geyinə bilər, amma mənim kimi oxuya bilməz. Unudaram dərdi qəmi, gözlərinə baxa bilsəm. Yanağımın dişkinləmi şimşək olub çaxa bilsəm. Bu Ədalət Şükürov deyə sən başqa mahnı oxuma, qurban olun. Adının gizli qalmağı üçün Bağırov deyə familiyasında Ədalət Şükürov deyə dəyişik Sən Allah, Müşfiq, bir dəqiqə bağışda qurban olun. Evdəkidir, komandir. Bir dəqiqə buna cavab verim, sonra problem yaradacaq. Hə, verişdəyəm, tez elə. Nətər yatmır. Yaxşı, görüntünü aç, görüm. Qıdı. Akıcı kıcı, atanın balası, akıcı kıcı kıcı. La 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 la. Ala la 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 la. Ala la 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 la. Abala, düş bir dənə mağazadan slipers uşaq bezləri al, çox optıran. Qoy uşağın ağlamağı kəssin də. Mən nətər alım, verişdəyəm. Hə, yaxşı, almışam. Gətirərəm buradadır, hə. Gətirərəm, yaxşı, yığma day. Buyur. Hə, Müşfiq Şahverdiyev Tumurcuq müəllim. İndi gəldik verişin ən qalmaqallı yerinə. Bax, burada sana 5 saniyə verəcəm. Saatımız da var. 5 saniyəyə cavab verməlisən ikisindən bir varianta. Tamam olur. Yakarım ulan. Yakarım sənə ulan, ver gəlsin, hadi. Getdik, birinci sual. Hə. Fərda sən öyrədib, yoxsa sən Elməddini? Tez. Mən. Elməddini. Elməddinin yalanları yoxsa Fərdanın kaprizi? Fərdanın kaprizi. Sənətə Fərdanın acığına gəlmişsən, yoxsa Elməddinin həvəsinə? Fərdanın acığına. Sənətini pula satıb, o pulla maşın alarsan, yoxsa ev? Ev. Özünü 10 il sonra tikinti sektorunda görürsən, ya sürücü kimi? Tikinti sektorunda. Toya pul salmamaq üçün dava salırsan, ya özünü içkili aparırsan? Özümü içkili. Sağ qurban olaram, Müşfiq. Çox sağ ol ki, bugün qonağım oldu. Doğrudan, bugün gəldin, ürəyim açıldı, səni gördüm. Nə, palçıq elədim qalım. Səni sevən tamaşaçılara nə demək istəyirsən, qurban olum? Mən sevən tamaşaçılara demək istəyirəm ki, məni yalqız buraxmayın, məni hər zaman sevin. Only you. Sağ qurban olaram, mən az ayırıq, bura gəl. Əz tamaşaçılar, buyur, əlimdən gələni elədim ki, verişimiz maraqlı olsun. Müşfiqi qonaq istədiyiz, mən də çağırdım. Amma bir də çağırmayacam. Çünki mənim verişimə gələn bir dəfə qonaq, ikinci dəfə gəlmir. Atalar burada yaxşı deyib. İstəyirsən, dur, sörək, veriş qutardı, dur, görək. Digedin yatın, gecəz xeyrə.